Her insanda nəfs olması doğrudur. Nəfs tamah insana xas duyğudur. Bəzən sığal, bəzən də nəfs vurğudur. Vurduğu heç sığal görən bayılmaz. O insanda güc qüvvətdən sayılmaz. Tamah candan, ruhdan gələn bir səsdir. Bu dünyaya var yoxuna həvəsdir. İradə ilə idarədir, yoxsa əbəsdir. Hələm-hələm nəfs qurbanı ayılmaz. Ayılsa da kəramətdən sayılmaz. Elə bildik dünya malı bizlərin. Nə qismətsə onun, mənim, sizlərin. Topladıqca doymayacaq gözlərin. Dünya malı qovut kimi doyulmaz. Nə dadtandan, nə ləzzətdən sayılmaz. Nəfs tamah meyillidir sərvətə. Uyub ona yem avarı üst-üstə. Arada bir tanrıdan saf can istər. Əl vermədi bədən, tənin can olmaz. Nə cəhənnəm, nə cənnətdən sayılmaz. Bir Allahdır sahibi hər varlığın, nə yığmısan kəraməti xalığın. Gün gələcək alacaq o yığdığın. Əmanətdir, zərrəsinə qıyılmaz. Dünya malı var dövlətdən sayılmaz.